Salamu aleikum, hər vaxtınız xeyir olsun. Dəyərlı və hörmətli izləyicilər. Yasamal rayonu Qələbə dairəsində Yasamal polis idarəsinin tam üstündə 4 otaqlı möhtəşəm təmirli mənzil təqdim eləyəcəm sizlərə. Mənzil təmirdən yeni çıxıb və təmirdən sonra yaşayış olmayıb. Hal-hazırda bura mənzilin koridor hissəsidir. Sizi mən proyektlə tanış eləyim. Koridorda və digər otaqlarda parketdən istifadə olunub, ən bahalı parketlərdən. Mənzil raddoy 4 otaqlıdır, 155 kvadratlıq sahəsi var. Pol skvaznoydur və birbaşa qələbə dairəsinə baxır. Koridorla tanış oldu. Sol tərəfdə belə bir şkaf var, arxası böyükdü, garderob kimi. Qax isə güzgülü. Gəl mən sizə məzilin qonaq otağını göstərim. Buyurun, zəhmət olmasa. Mənzilin qonaq otağı geniş və rahatdır. Qonaq otağında da parketdən istifadə olunub. Təxminən buranın 50 kvadratə yaxın sahəsi var. Bütün otaqlar isə vitraj pəncərələrləndir və hər otaqdan balkona çıxışı var. Ümummilikdə 5 konsenə quraşdırılıb mənzilə, hər biri qiymətə daxildir. Yəni mənzil satılan zaman heç nə götürülmür. Qiyməti də çox münasibdir. Yəni sizi çox intizarda saxlamayım. Qiymət 285.000 manat start qiymətidir, dəyərliz izləyicilər. Gəl mən sizə digər otaqları göstərim. Mənzildə 2 hamam otağı var. Biri ümummüdədir, biri isə yataq otağında. Bura ümumi də olandı, hamam otaqları da istiləndir, bütün aksesuarlar quraşdırılıb. Gələməzsinizə digər otaqları göstərim. Bura isə mənzilimizin yataq otağıdır. Bu yataq otağında hamam otağı da mövcuddur göstərəcəm onu sizə. Yataq otaqlarında da gördüyünüz kimi bu qaydada vitraj pəncərlərdir. Qələbə dairəsi gördüyünüz kimi tam yolun sağında Yasamal rayon polis idarəsinin yanındakı binadır. 8-ci mərtəbə və 155 kvadratlı qanuni 4 otaq mənzil. Qiymət isə 285.000 manat. Yəni qiyməti çox yaxşı verirlər. Demək olar qiymətdə ev sahibi 115.000 endirim eləyib. Qonaq otağında olan hamam otağını da sizə göstərim. Keçin zəhmət olmasa baxın. Cənnət əzizəm, sizə digər otaqları göstərim. Buyurun. Bura mənzilimizin növbəti bir yataq otağıdır. Bu yataq otağında da kondisioner quraşdırılıb, yer parket və pərdələr, lüstralar. Tam yaşayış üçün hazır olan bir mənzildir. Bütün otaqlardan da dediyim kimi balkonlara çıxışı var. Mənzil polskvoznoydur. Qapılar yeri gəlmişkən taxta qapılar, keyfiyyətli qapılardır. dala mən sizə mənzilimizin mətbəxini göstərim. Buyurun zəhmət olmasa, bura isə mənzilimizin mətbəxi. Geniş və rahat. Mətbəx mebeli də keyfiyyətli, hündür. Bu qaydada aspirator da kimi quraşdırılıb. Burada qabyandır, faydalanmayıb. Sonra top peçidir, qaz peçidir. Soyuducu üçün də yer nəzərdə tutulub. Rahatlıqla bura qiqa pul soyuducu yerləşdirmək olar. E, Mətbəxdən də balkona çıxışı var. Mənzilin istili sistemi kombidir, kupçası əldə, ipotekada yararlıdır. Gəlin keçək məhz sizə sonuncu yataq otağını göstərim. Verəcəyim şə mənzildə istifadə olunan lüyusturlar ən oxrinci dəbdə olan lüstrulardır, keyfiyyətli və bahalı lüstrulardır. Bu ev sahibi də ondan istifadə edib. Yəni deyir ki, ev malısa, halal-həlal xoş olsun. Özü üçün təmir eləmişdi bu evi. Qismət olmayıb inşallah satır. Hər kim alsa, xeyrin gəlsin. Bu otaqdan da balkona çıxışı var. Balkonun bir hissəsini burdan izləyicilərimizə göstərək. Hava yeri gəlmişdən soyuqdur. Bayırda da qar yağır. Bu qaydada yəni balkonları var. Yəni balkonlara itkiyə çox getməyib, balkonlar kiçikdir. Rahatlıqla balkonlara çıxmaq olar bu otaqda da. Gördüyünüz kimi konsol yerə quraşdırılıb. Dəyərliz izləyicilər, qazlı kupçalı, ipotekaya yararlı bir mənzil, 155 kvadrat, qanuni 4 otaq. Hoşunuza gəlsə, gəl, təcili bizi yığın əlaqə saxlayın, çünki bu mənzil mənzil təcili satılır. İnşallah xoşunuza gəlsə, ev sahibi ilə sizi görüşdə razılığa gəlin, alın Allahın köməyi ilə. Sağ olun, var olun.